düşmənimiz nə ola bilər? Kürd terror təşkilatları, başda PKK və onun İran torpaqlarında ya bugünkü Güney Azerbaycan topraklarında uzantıları. Bakın, elan bizim Güney Azerbaycan'da belki bir kuzeyli baktığında öz-özünə deyək ki, insanlar yeterince küçelere tökülmürler, yeterince aksiyalara katılmırlar. Bu yeterince aksiyalara katılmamalarının iki büyük səbəbi vardır. Biri həman elə bu Fars malla rejimidir ki, küçəyə tökülənə tutukluyor, döyür, öldürür. Biri budur. Ama ikincisi bir psikolojik məsələdir. O da budur ki, bizlərin, yani Güney Azərbaycan Türklərinin bundan qorxudurlar ki, sabah ciddi bir siyasi dəyişiklik söz konusu olursa, PKK'nın demək olar uzantıları, orada əllərində de silah vardır. Ama Güney Azərbaycan Türkləri silahsızdır, bunu bilirsiniz. Onlar gələcəklər və Azərbaycan torpaqlarını ələ keçirmək üçün orada soyqırım yaradacaqlar. Necə ki, indi əlan da biz Güney Azərbaycanımızın batı bölgəsini hər zaman PKK və hər zaman bəzi Kürd təşkilatlarının, o cümlədən Hizb-i Demokrat İran özlərini adlandırırlar, Pejak adlandırırlar, Köməli adlandırırlar, fərq eləmir. Bunların hamısını biz televizyonlarına baxanda, ya web saytlarına baxanda Azərbaycanımızın batı bölgəsinin şəhərlərini onların xəritələrində görürük, nəxşələrində görürük. Və bu insanların çoxunu Güney Azərbaycanda qorxudur. Açıqcası deyim, əgər Güney Azərbaycan türkləri o qədər ki bilməmsin, mən inanıram. Belə deyim, o qədər ki mən bilməmsin inanıram. Mən bugün inanmıram, ama mən bunu 20 il bundan qabaq da inanırdım. 10 il bundan qabaq da inanırdım. 2-3 il bundan qabaqdan Clubhouse'da demişəm, yazılarımda yazmışam, gün azdiyikdə demişəm, hər yanda demişəm ki, əgər ölçüm gəlsə, yəqin və şübhəsiz biz Kuzey Azərbaycanı dövlət olaraq və millət olaraq və Türkiyəni dövlət olaraq və millət olaraq öz yanımızda görəcəyik. Bunlar heç vaxt izin verməzlər ki, orada terror təşkilatları gələlər, bizim millətimizi demək olar soyunu kəsələr ya soyqırım bizim millətimizə qarşı orada törədələr. Eyni halda ki, biz özümüzə də güvənirik. Burası da deyim, Güney Azərbaycan türkləri bugün əllərində silah olmasa belə, bunlar zamanı gələndə savaşmağı bilən insanlardılar, öz topraqlarına sahib çıxmağı bilən insanlardılar. Sadəcə bunları o zaman təşkilatlandırmaq lazımdır. Bunların əllərinə silah yetirmək lazımdır ki, özlərini qoruyalar, topraqlarını qoruyalar. Sonra belə istəsəm özətləyəm, xülasə halətdə deyəm. Bilməmsi, o mesaj ki lazımdır, Güney Azərbaycan türklərinə verilsin. Çünki bunu mən deyirəm, mənə deyirlər, sən hardan deyirsən, məsəl deyirəm. Yaxşı, mən bu düğün deyil ki, mən neçə ildir bu sözləri deyirəm. Deyirəm, ha, nədən qorxursunuz? Baxın, bizim Heydər bəy, bizim bəzi yoldaşlarımız vardılar ki, qorxudan gedirlər, otururlar bu Kürd təşkilatlarıyla danışırlar. Gedirlər onlarla, məsələn, otururlar bir yerdə ki, gələcəyi neyləyəcək. Deyəndə, sənin bir təşkilatla ki, sənin topraqlarına göz dikib, bir təşkilatla ki, büyünəcə neçə şey Türkiyədə terror işləri görübdür. Yaxşı, bir təşkilatdır ki, Türk düşmənidir, nə oturub durman varındır. Axı, ilk başta o təşkilata get, deyəsən ki, mənim topraqlarımı o çətin, o zəli, o fake xəritələrdən silcinə, sonra mən gəlim səndən danışım. Bunların əsas sözləri, mən bunlarla oturdur eləyəndə, bəzən bunlar təşkilatdırlar. Yəni, fərd olaraq deyil, Güney Azərbaycan bəzi təşkilatları var bu işləri görürlər. Yaxşı, bunlarla oturup danışanda görürəm ki, bunların çoxu qorxurlar. Qorxurlar ki, əgər Kürdünlə anlaşmasalar, sabahlamışı Kürdlər, məsələn, orada türkləri qıralar. Harda qalsın ki, mən bunlara deyirəm ilk başta, sən o Kürdün danışdığı sözə hardan inanacaqsan? Bugün deyəcək ki, mən qırmayacaq, sən ona inanacaqsan ki, qırmayacaqdı insanlarımızı. Bəs ilk başta, son sözüm bu olsun, biz özümüzə güvənirik. Bizim insanlarımız öz topraqlarını qorumaq uğrunda yeri gəlsə can könüldən savaşmağa da hazır olacaqlar. Amma bu mesaj Kuzey Azərbaycandan və Türkiyədən əgər verilsə ki, Güney Azərbaycan türkləri şübhə inansalar,
Əmin olsalar ki, bunlar heç zaman yalnız buraxılmayacaqlar Fars demək olar şovni faşistlərinin qarşısında və Kürd terrorçularının qarşısında. Bilsələr ki, o dar gündəki savaş başlandı, Azərbaycan və Türkiyə bunların yanında olacaqdı, arxasında olacaqdı. Mənə bu an desəz ki, gətirib Güney Azərbaycan topraqlarına sandıq qoysalar və cəmaata desələr səs verin, oy kullanın, səs verin. Mən şübhəsiz deyirəm ki, lap belə o sandıq bünləmsi Güney Azərbaycan şəhərlərinə qoysa, Güney Azərbaycan türklərinin çoxunluğu deyəcəklər, biz bağımsız bir Azərbaycan və onun ardıca bütöv bir Azərbaycanın yaranmasından yanayıq, onu istəyirik. Əgər onlar bünləmsi istiqlaldan qorxurlar, bağımsızlıqdan qorxurlar, əslində onlar istiqlaldan qorxmurlar ki, bağımsızlıqdan qorxmurlar ki, onlar istiqlalın həzinəsindən, maliyyətindən qorxurlar. Onlar qorxurlar ki, istiqlala getməkdə Farslarla bu savaş üz verə, Kürdlərlə savaş üz verə və bir də insanlar əldən gedələr ya torpaqlarımız əldən gedələr. Amma əgər bilsələr ki, o savaşda bizim qardaşlarımız bizim yanımızda olacaqlar, Kuzey Azərbaycan olaraq, Türkiyə olaraq, mən bunda heç şübhəm yoxumdur ki, İstiqlal və bağımsızlıq Güney Azərbaycanda ən çox səs qazanan demək olar fikirdir.